Aha, sonra deyirəm ki, məsələn, 100 dairəsində ədədləri onluq tərkibinə ayırır. Deməli, eləcə ədədləri ayırır demirəm. 100 dairəsində. Deməli, bu proseduraldan keçibdir, prosesdən keçib və idrak beynində eləyir. Sonra deyirəm, kainatdakı səma cisimlərinin hərəkətini fərqləndirir. Eləcə baxır, fərqləndirir, bilir. Əgər desəydik ki, bu layihədə kainatdakı səma cisimlərinin hərəkətini fərqləndirir, onlar da prosedural. Bu eləcə deyir ki, kainatdakı səma cisimlərinin hərəkətini fərqləndirir. Deklarativ bilik, idrak fəaliyyət. Fərqləndirir nəyin feilidir? İdrak ilə deklarativ. Sonra deyirəm ki, prosesləri və fəaliyyətin mərhələlərini ehtiva etmir. Və hər hansı bir məlumat xarakteri bilikləri özündə əks elətdirir. Bu hansı olacaqdır? Deklarativ bilik. Sonradan deyirəm ki, bu cümlə deyildi, sadəcə bu qaydadır. Mən testə baxıb deyirəm bunları. Hə, sonra deyirəm ki, məsələn, sadə təsvir alətlərindən təyinatına görə istifadə edir. Bu olacaq prosedural və psixomotor. Əgər mən desəydim ki, sadə təsvir alətlərindən istifadə edir, olacaqdı deklarativ bilik, idrak fəaliyyət. Yox, əsafla, deklarativ bilik, psixomotor fəaliyyət. Amma bu deyir ki, sadə təsvir alətlərindən təyinatına görə istifadə edir. Yəni, məsələn, mənim qabama 100 dənə qələm qoyublar, biri qırmızı, yaşıl, mənim əlimə nə keçir, onlarla yazıram. Bu olacaqdır deklarativ, yəni bilmirəm hansından eləməliyəm. Amma təyinatına görə, məsələn, biləyəm ki, günəş sarı rəhdədir, ot yaşıl rəhdədir, yəni təyinatına görə eləmsə, deməli, mən bu prosesdən keçmişəm, deməli, mən bunu bilirəm. Sonra deyirəm ki, vurmanın yerdəşimi xassəsindən hesablamalarda istifadə edir. Yəni, mən bilirəm, harada istifadə eləmək lazımdır. Prosedural bilikdən keçmişəm. Əgər eləcə desəydim ki, vurmadan istifadə edir. Bu olardı deklarativ. Bu deyir, vurmanın yerdəşimi xassəsindən hesablamalarda istifadə edir. Prosedural bilikdir. Sonra deyirəm ki, sadə materiallardan, həndəsi figurlardan və təbiət formalarından ritmik dekorativ kompozisiya tərtib edir. Tərtib varsa nə olacaqdır? Kontekstual olacaqdır. Və özüm hazırlayıram, hərəkət var, əlim, rəhli kağızlar kəsirəm, düzəldirəm. Bu olur psixomotor. Sonra deyirəm, hərəki fəaliyyətə daxil olan oyunları tanıyır. Sadəcə baxır, tanıyır, bilir, deklarativ idrakidir. Sonra deyirəm, hərəki fəaliyyət zamanı çeviklik nümayiş eləyir. Əgər mən eləcə desəydim ki, hərəki fəaliyyətləri nümayiş elətdirir. Bu olacaqdır deklarativ. Amma bu deyir ki, hərəki fəaliyyət zamanı, yəni o prosesdə çeviklik nümayiş edir. Çeviklik nədir? Qaçır, tullanır, yürür, oradan ora, qaçır, oradan ora. Yəni, prosesdən keçir və psixomotor fəaliyyət var burada. Yəni, hər hansı bir prosesdən keçir. Orada çeviklik sözünə diqqət edin. Bax, mən bu dediklərimi dönə-dönə səsi geriyə yığın, bir də qulaq asın. Çünki bundan hər il qəbrə 1-2-3 dənə düşür. Sonra deyirəm ki, sıra ümumi inkişaf hərəkətlərini icra edir. İcra varsa dedim nədir? Prosedural bilik və ümumi inkişaf hərəkət varsa psixomotordur. Sonra deyirəm, qəza zamanı ilkin tibbi yardım barədə bilikləri şərh edir. Şərh varsa nə idi demişdim? Ünsiyyət. Amma ümumiyyətlə ilkin tibbi bilikləri deyirsə deklarativdir. Yəni, heç bir burada prosesdən keçməyir. Sonra deyirəm, müəyyən inteqralın kömək ilə əyri xətli trapesiyanın sahəsini hesablayır. Əgər mən desəydim ki, trapesiyanın sahəsini hesablayır. Olacaq deklarativ bilik, idraki fəaliyyət. Bu deyir ki, müəyyən inteqralın köməyi ilə eləyir bunu. Deməli, prosesdən keçir. Prosedural bilik, idraki fəaliyyət. Mən artıq onu beynimdə eləyirəm. Sonra deyirəm, uşaq mahnıları haqqında qısa məlumat verir. Məlumat verirsə nədir? Deməli, danışır, ünsiyyət. Və qısa məlumat da olur deklarativ. Əgər mən desəydim ki, uşaq mahnıları haqqında geniş məlumat verir. Onda olar da prosedural. Deməli, bu hansısa bir prosesdən keçmiş olacaq. Sonra deyirəm, yerin hərəkətinin nəticələrinə dair sadə hesablamalar aparır. Sadə hesablamalar aparırsa nədir? Prosedural biri, yəni hər hansı bir prosesdən keçir. Yəni, burada mürəkkəb hesablamalar aparsa da prosedural olacaq. Çünki hesablama sözü var burada. Hesablama varsa mütləq prosedural olmalıdır. Hesablamalar olursa prosedural. Əgər eləcə hesabları olsaydı, deklarativ idi. Sonra deyirəm ki, öyrəndiyi nitq nümunələrindən istifadə edərək ünsiyyət qurmaq bacarıqları nümayiş elətdirir. Ünsiyyət varsa nədir burada? Ünsiyyət fəaliyyətdir. Öyrəndiyi nitq nümunələri deklarativdir. Beynində olanları göstərir. Əgər mən desəydim ki, müxtəlif məzmunlu şəkillərdə əks olan əşya və hadisələri adlandırır. Adlandırır varsa mütləq ünsiyyət, bunu yaddan çıxartmayın. Adlandırır sözün görəndə ünsiyyət axtarır. Və bu deklarativ bilikdir. Müxtəlif məzmunlu şəkillərdə əks olan əşya hadisələri deyir. Deyir, bu şəkildəki budur, bu şəkildəki budur. Ümumiyyətlə də deklarativdir. Prosedural deyil, çünki heç bir prosesdən buradan keçmir. Siz indi birdən deyirsiniz ki, müəllim, burada öyrəndiyi nitq nümunələrindən deyir. Bu niyə prosedural olmadı?
Niyə prosedural olmadı? Çünki öyrəndiyin ilk nümunələrini istifadə edərək ünsiyyət qurmaq bacarığını nümayiş elətdirir. Mən nümayiş elətdirir sözünü getirirəm. Nümayiş elətdirsə deklarativ sadəcə öyrənibdi göstərir. Öyrəndiyini əvvəl oxufdi qavında da var. Əzbərifdi illərinin illər keçib üstünə yenə də yadında qalıb. Uşaq illər keçib deyirəm isimləri ilə deyir əşyanın adını bir də nitqi səsdir. Amma bilmir mahiyyəti nədir. Sadəcə bilir beynindədir. Yəni heç bir prosesdən keçməyib. Sonra deyirəm yazılı nitq bacarığını nümayiş elətdirir. Yazılı nitq nə idi demişdim? Bəyəx dedim. Kontekstual bilikdir. Yəni kontekstual nədir? Hər an özünə xas yazı qabiliyyəti var. Ona görə yazı varsa da psixomotor var. Sonra deyir ki, müxtəlif məzmunlu şəkillərdə əks olunan əşya, hadisə və situasiyaları adlandırır. Dedim, adlandırır varsa nədir? Ünsiyyətdir və ümumiyyətlə adlandırırsa deklarativdir. Heç bir prosesdən keçmir. Sonra, məsələn, deyirəm ki, dinlədiyi musiqi əsərinin müəllifini tanıyır. Bilir, tanıyır, deklarativ idraki. Və yaxud da deyirəm ki, müvafiq nişanlara görə həyat üçün təhlükə mənbələrini fərqləndirir. Baxır fərqləndirir, bilir, hə bu qırmızıda keçmək olmaz, yaşılda keçməliyik belə. Yəni bilir, heç bir prosesdən keçmir. Sonra deyirəm ki, nə deyirəm? Deyirəm, 1-5 səhifələr həcmində nəqli və təsviri xarakterli mətnlər yazır. Hər ən özünə xas, yəni esse yazır, inşa yazsa kontekstualdır, yazmaq varsa da psixomotordur. Sonra deyirəm, nitqində bədii emosional və obrazlı ifadələrdən istifadə edir, yəni ünsiyyət var, prosesdən keçir, istifadə edir varsa bilin ki, proseduraldır ümumiyyətlə. Sonra deyirəm, materiyanın formalarını fərqləndirir, bilir fərqləndirir, deyir, bu belədir, bu belə, bu böyükdür, bu kiçik, Mars uzaqdadır, Venera yaxında, məsələ istəyirəm, deklarativ idrakidir. Sonra deyirəm, sadə müstəvi figurların xətkeş köməyi ilə çəkir. Deməli, elə gər eləcə olsaydı ki, sadə müstəvi figurları çəkir. Olacaqdır, deklarativ psixomotor. Amma bu deyir ki, sadə müstəvi figurların xətkeşin köməyi ilə çəkir. Deməli, proses var burada, proseduraldır. Sonra gəlir nə? Deyirəm, əsas musiqi janrları və musiqi ifadə vasitələrini sadalayır. İfadə sözü var ki, bilin ünsiyyətdir. Və ümumiyyətlə sadarisi deklarativdir. Əgər mənim cümləm belə olsaydı, əsas musiqi, deyəsiniz əməli, niyə idraki döyükü bu? Mən də deyirəm izahını. Əgər belə olsaydı, əsas musiqi janrını sadalayır. Onda olardı deklarativ və idraki. Deklarativ bilik, idraki fəaliyyət. Amma bu deyir ki, əsas musiqi janrları və musiqi ifadə vasitələrini sadalayır. İfadə sözü varsa bilin, avtomatik ünsiyyətdir. Sonra gəlir fizika elminin inkişafında dünya alimlərinin roluna dair sadə məlumatı təqdim edir. Oxuyub bilir, deklarativdir, təqdim eləyəndə də mən danışmalıyam ünsiyyətdir. Əgər mənim cümləm belə olsaydı, fizika elminin inkişafında dünya alimlərinin roluna dair geniş məlumatı təqdim edir. Bunda olardı, hə, prosedural. Deməli, bura hansı bir geniş bir situasiyadan keçirdi, yəni prosesdən keçirdi. Sonra deyirəm, maddələrin mexaniki xassələrinə dair məsələləri həll edir. Prosesdən keçir, həll edirsə proseduraldır, beynimdə eləm idraki. Sonra deyirəm, dini inancları ümumi və fərqli cəhətlərini müqayisə edirəm. Deməli, mən bunu, əgər belə olsaydı, dini inancları müqayisə edir. Onda olardı deklarativ idraki. Amma bu deyir ki, dini inancları ümumi və fərqli cəhətlərini, deməli, bu ücü eləyib qutarıb, artıq ümumi və fərqli cəhətlərini tapa bilir. Deməli, prosedural idraki olmalıdır. Prosedural bilir, idraki fəaliyyət. Sonra deyirəm ki, maddələrin formuluna əsasən sadə hesablama aparır. Demişəm, hesablama aparanda nə idi? Prosedural bir beynimdə aparam idraki. Sonra deyirəm, maddələrin xassələrini onların daxili quruluşu ilə əlaqələndirir. Deməli, bu daxilini oxuyub ki, xarici ilə əlaqələndirə bilir. Prosedural idraki. Sonra deyirəm ki, məişətdə istifadə olunan kimyəvi maddələrlə davranma qaydalarını izah eləyir. Yəni oxuyub izah eləyir, qaydanı izah eləyir. Görürsüz, seçimini izah eləyir olsa prosedural olardı. Amma bu deyir ki, qaydanı izah eləyir. Qaydanı izah eləyirsə idrakidir. Yaddan çıxartmayın. Sonra deyirəm, hadisənin baş vermə ehtimalı haqqında mühakimələr yürüdür. Mühakimə demişəm, görəndə nə axtarır? Kontekstual bilik və öz haqqında mühakimə. Mühakimə varsa bilin ki, ünsiyyətdir. Çünki mühakimə ürəyində olmur ki. Gərək danışasan. Sonra deyirəm, mərkəzləşdirilmiş feodal dövlətləri ilə bağlı esse yazır. Esse var, ona dedim nədir? Esse inşa deməkdir. Yəni, özünə xas inşa. Kontekstual bilik və psixomotor fəaliyyət. Yazırsa psixomotordur. Sonra deyir ki, verilmiş əşyanın əlamətlərini şərh eləyir. Şərh eləyəndə nə var? Ünsiyyət və ümumiyyətlə deyirsə deklarativ. Deməli, cavab deklarativ ünsiyyətdir. Sonra deyir, sadə konkurent figurları tanıyır, baxır tanıyır, deklarativ idraki olur. Sonra deyir, əşyaların ayrı-ayrı hissələrinin qrafik təsvirini çəkir. Deməli, ayrı-ayrı hissələrini çəksə, deməli, proseduraldır və psixomotordur. Amma əgər desəyir ki, əşyanın şəklini çəkir, olacaqdır deklarativ psixomotor. Bu deyir, ayrı-ayrı hissələrinin qrafik təsvirini çəkir. Deməli, bu o qədər çəkib bilir ki, ayrı-ayrı hissələrini də çəkə bilir.
Məsələn, ondan sonra deyirəm ki, sadə emal texnologiyalarını fərqləndirir. Başım çatır, eləyə biləm. Deklarativ idraki. Sonra deyirəm, verilmiş təsvirlərdə texnoloji maşınları adlandırır. Adlandırırsa nədir? Ünsiyyət və ümumiyyətlə qaydanı oxuyub bilir. Deklarativ. Sonra deyirəm, hüquq sahələrini fərqləndirir. Bilirəm, oxumuşam, yəni fərqləndirə bilirəm. Olur deklarativ idraki. Sonra deyirəm, müxtəlif təyinatlı yemək süfrələri və onların atributlarını sadalayır. Sadalayanda nədir o? Nəyidir demişdim? Ünsiyyətin feilidir. Və ümumiyyətlə baxıb sadalayır. Deyir, bu belədir, bu səhər yemək süfrəsi, bu nahar süfrəsidir. Yəni, mən oxumuşam, bilirəm. Dekorativ, heç bir prosesdən keçmirəm. Əgər mənim cümləm belə olsaydı, prosedural olardı. Müxtəlif təyinatlı yemək süfrələri və onların atributlarını göstərərək sadalayır. Olsaydı, hə, prosedural götürərdi. Sonra deyirəm, məmulatın hazırlanması üçün uyğun emal vasitələrini seçir. Bu, psixomotor hazırlamadır. Yəni, mən artıq onu hazırlayıram həmən vasitələri. Sonra burada nə var? Hazırlanacaq məmulatın materialına uyğun emal texnologiyası seçirəm. Yəni, mən hazırlamışam, artıq bu psixomotordan keçirəm, artıq mən hazıram. Bilirəm ki, nələrdən istifadə eləmək lazımdır. Sonra deyirəm, müəyyən inteqran köməklə əyrixətli trapesiyanın sayısını hesablayır. Mən başım çatır, özüm deyə bilirəm, yəni idraki. Sonra deyir, detalları birləşdirməklə məmulat hazırlayır. Görsən, birləşdirməklə, hər hansı bir prosesdən keçib. Demək, prosedural birlikdir. Əgər belə olsaydı, məmulat hazırlayır. Onda olardı idraki, psixomotor. Amma bu deyir, prosesdən keçib. Sonra deyir, mənəviyyata zid xüsusiyyətlərə münasibət bildirir. Yəni, reaksiya verirəm, emosionaldır, reaksiyanı bildirirəm. Sonra deyirəm, hazırlanacaq məmulatın təsvirini çəkirəm. Çəkirəm bizə psixomotordur və hazırlanacaq. Deməli, hər hansı bir oy bir şəhərdə keçməlidir. Proses var burada. Sonra deyirəm, sadə əşyaların və evin planını çəkir. Plan varsa demişdim, nədir? Kontekstual. Çəkirəm isə də psixomotordur. Sonra deyir, ünsiyyət zamanı nəzakət qaydalarına əməl edir. Yəni, emosional. Mənim dəyərlər daşıyıcım var. Azərbaycanın xas olan xüsusiyyətləri özündə ehtiva eləyir. Bu qədər. Testlərdə olanları da izah elədim. İnşallah heç bir qaranlıq yeri qalmaz. Çünki bu bilik növsü biraz zıpıldıdır. Yəni ki, toxumaq lazımdır. Uğurlar, sağ olun. Aha, sonra deyirəm ki, məsələn.